Ümumiyyətlə, iş müsahibələrində ilkin olaraq sizin nəzəri və praktiki bilikləriniz sorğulanır. Daha sonra, yəni Oracle SQL və ya da Oracle PSQL istiqamətində beynəlxalq sertifikatların olması, yəni önəm daşıyır. Ümumiyyətlə, bu hansı biliklərdir? ADB-miz, analitik funksiyalar, aqreqat funksiyalar, single row funksiyalar, join və subqueryələrdən istifadə, execution planından istifadə, ümumiyyətlə operativ sorğu yazmaq bacarığı və s. kimi, belə deyim, anlayışları bura nümunə olaraq göstərmək olar. Hansı ki, bu biliklərinizin olması sizin iş müsahibələrindən daha uğurla keçməyə köməkli olacaq. Amma beynəlxalq sertifikatlar o halda, belə deyim, önəm daşıyır ki, sizin həm praktiki və nəzəri bilikləriniz kifayət qədər var və paralel olaraq beynəlxalq sertifikatlarınızın olması iş müsahibəsinin nəticəsini 1-0 olaraq sizin xeyrinizə dəyişə bilir. PSQL, SQL-in məhdudiyyətlərini aradan qaldırmaq üçün istifadə olunan dildir. PSQL Database Administration, Reporting, Database Development və s. kimi sahələrdə istifadə olunur. PSQL kursumuz ərzində siz funksiyalar, prosedurlar, triggerlər və s. kimi PSQL obyektləri haqqında məlumat alacaqsınız. Əgər siz də gələcək karyeranızı SQL və PSQL developer olaraq görürsünüzsə, Matrix-i seçməyə dəyər. Bunu təkcə biz yox, bizi seçən yüzlərlə tələbənin uğurlu nəticəsi sübut edir.